Azərbaycan sərhədçisi özünü güllələyərək öldürüb. Bu sözlərə hərbi prokurorluğun böyük məsləhətçisi, hərbi prokurorluğun mətbuat xidmətinin rəhbəri, baş ədliyyə müşaviri Firat Əliyev deyib. Bildirib ki, Dövlət Sərhəd Xidmətinin Ensali Hərbi Hissəsinin hərbi qulluqçusu Əsgər Bəkiyev Kənan Seymuroğlu odlu silahdan atəş açmaqla özünü öldürməsi barəsində Naxçıvan Hərbi Prokurorluğuna məlumat daxil olub. Daxil olmuş məlumat əsasında Naxçıvan Hərbi Prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə və meydə baxış keçirilib. Eləcə də digər hərəkətlər icra edilib. Fakt üzrə Naxçıvan Hərbi Prokurorluğunda Azərbaycan Cinayət Məcəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanaraq şahidlər dindirilmiş, müvafiq ekspertizalar təyin edilmiş və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirilib. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaqdır, deyə Firat Əliyev vurğulayıb.